Tezliklə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və MTV Azərbaycanın birgə təşəbbüsü ilə Yeni Bərabərik adlı layihəsinə başlanılacaq. Əlilliyi olan istedadlı və gözəl səsə malik şəxslərlə bağlı yeni layihəyə start verilir. Bir sıra tanınmış müğənnilərin iştirakı ilə reallaşdırılması nəzərdə tutulan layihədə yaşından asılı olmayaraq bütün qəbildən olan əlil şəxslər iştirak edə biləcəklər. Layihəni keçirməkdə məqsəd isə əlilliyin heç də həyat eşqinə, istedad və bacarıqlara, öz arzularına doğru inamla addımlamağa əngəl olmadığını cəmiyyətə aşılamaqdır. Bu bir müsabiqə deyil, yəni bu yarışma deyil. Bu bir onların öz bacarıqlarını təqdim edəcəyi bir meydandır. Bu, onların yalnız bacarıqlarının, istedadlarının üzə çıxarılması və özlərini geniş auditoriyaya təqdim etmək fürsətidir. Öz içlərində qalan o, belə deyək də, hər zaman üzə çıxartmaq istədikləri o bacarıqları göstərməyə şansları olacaq. Nazirlik rəsmisi onda qeyd etdi ki, layihə ilə bağlı artıq hazırlıq işləri başa çatdırılıb. Yeni mövsümdən istedadları ilə seçilənlərin TV proqramlarda tanınmış müğənnilərlə birgə ifası da nəzərdə tutulub. Bətürə Nəbiyeva, Pərviz İbişov, Space.